Ama hem de ülkedeki siyasi konfigürasyonu değişmeli. Саида Самедова. Сама проживаю в Европе. В данный момент я нахожусь в Азербайджане. И вот слышала через социальные сети, что сегодня проходит процесс Ибаду Губадоглы. Я сама не очень в курсе по поводу обвинений, которые ему выделили, вы предъявили. Но я хочу сказать, что процессы, которые проводят в Азербайджане и рассматривают дела людей, это не имеет значения, это политическая ситуация или просто человеческая ситуация. Суд должен быть независимым в своем решении. Если суд не будет независимым в своем решении, то это будет приносить только страдания людям. А если это будет приносить страдания людям, то это будет вызывать возмущение у народа. Поэтому я считаю, что суд – это его ответственность, это его обязанность, это его назначение – вести независимые расследования и давать независимые заключения, и давать независимый вывод или приговор. Я хочу надеяться, что в Азербайджане найдутся такие судьи, которые будут уважать себя, которые будут уважать азербайджанский народ и будут вести свою работу правильно и не коррумпированно. Вот это все, что я хотела сказать. Взгляд человека, который проживает, по-вашему, чем закончится этот процесс, не сегодняшний, а в целом суд? Я боюсь, что у меня нет надежды на честное решение суда. Ümid varam ki, inşallah Qubad İbadoğlu azad olacaq. Həqiqətən biz onu azadlıqda görmək istəyirik. O buna layiqdir, orada olmağa hak eləmir. Günahsız yerə, heç bir suçu olmaya hal-hazırda oradadır. İnşallah onu azadlıqda görəcəyik. Hamımız bir yerdə, biz onun üçün gəlmişik. Sizce bugünkü prosesin nəticəsi nə olacaq? Bu prosesdə, bugünkü məhkəmədə bu qərar qəbul olunmasa, çox güman edirəm, inşallah bugün azadlığa çıxar. Ancaq bugünkü məhkəmədə azadlığa çıxmasa belə, növbəti proseslərdə azad olunacaq. Yəni ki, uzun müddət qalmayacaq. Həm Avropanın, Amerikanın da Azərbaycana qarşı yəni bu məsələyə görə təzyiqlər var. Hətta sanksiyanın olmaq ehtimalı da var. Bu riskləri mənə elə gəlir gözə almazlar. Onu azadlığa buraxacaqlar. Əlövsə Sadıqlı, hüquq müdafiəsi, ADR idarə heyətinin üzvü. Heç nə gözləmirəm. Ümumiyyətlə, mən Azərbaycan hakimiyyətində məhkəmələrdən heç nə gözləmirəm. Heç nə gözləməkdə ümumiyyətlə heç elə bir şərait yoxdur, inam yoxdur. Azərbaycanda, qızım, Azərbaycanda məhkəmə yoxdur. Məhkəmə adına bir dənə kriminal bir orqan, kriminallaşmış bir orqan var. Bu məhkəmə ədalət deməkdir. Hər yerdə məhkəmə deyəndə inkişaf eləmiş ölkələrdə, ümumiyyətlə, normal ölkələrdə məhkəmə deyəndə həmişə ədalət yada düşür ki, orada bu elə bir orqandır ki, orada ədalət bərpa olmur. Amma Azərbaycanda elə deyil. Azərbaycanda məhkəmənin ancaq binası var, adı var. Adı var, özü yoxdur. Məhkəmə bir yuxarı orqanların, təşkilatlarının, icra hakimiyyətinin tapşırıqlarını, sifarişlərini yerinə yetirən bir notarial orqandır. Kriminallaşmış bir orqandır. Ümumiyyətlə, bu Əliyevlər rejimi elə bir vəziyyət yaradıb ki, bütün orqanlar hamısı kriminallaşıb. Bütün dövlət adına olan orqanlar hamısı kriminallaşıb. Dövlətin özünü kriminallaşdırıblar. Ümumiyyətlə, danışmağa bir şey yoxdur. Heç bir, nə deyək ki, məhkəmədən, heç nə gözləmirəm. Məsələn, çox adi, çox elementar məsələləri, problemləri həll eləmək istəyində deyirlər və eləmirlər. Amma
buna baxmayaraq məhkəmə mən təxirə salmağın xahiş etməsinə baxmayaraq və özünün iştirakını, digər vəkillərin iştirakını təmin olmasını xahiş etsəm də, çünki digər vəkil həmkarlarım başqa prosesləri vardı, iştirak eləyə bilmirdi. Təəssüf ki, vəsadətimi rədd elədi və şikayəti təmin eləmədi. Onu da əsaslandırdı ki, Cinayət Prosessual Məcəlləsinin 449-cu maddəsinə əsasən yuxarı prokurorluq orqanlarına müstəntiqin hərəkətinə şikayət verə bilərsiniz. Siz özünüz ümumiyyətlə son günlərdə Qubad bəy ilə görüşə bilmisinizmi? Yəni məhkəmələr olub, mən bir gün görüşməyi planlaşdırırdım. Yəni biz vəkillər arasında bölgə aparmışıq və hər gün gedib. Son vaxtlar yalnız axırıncı dəfə məhkəmədə görmüşəm. Ona görə bu həftə ərzində görüşmədim. Yəqin ki, gələn həftə birinci gün, ayın 11-i sentyabr tarixində görüşəcəm. Ailəsinə mütəmadi olaraq telefon əlaqəsi saxlaya bilirmi? Telefon danışıqına icazə verib. Bəs neçə dəfə görüşə bilib? Yəni, həftədə bir dəfə də ailə üzvlərindən şu arxasında görüşüm. Bir də belə bir, düzdür, mən qardaşının Qalib bəydən bununla bağlı müsahibə alacağım. Demək, Qubad bəyə övladının nömrəsini alması məsələsinə, mən yəni onu narahat eləyirlər. Mən görüşməmişəm, o hadisədən sonra görüşməmişəm, ona görə də nəsə deyə bilmərəm, amma bu qeyri qanunudur. Yəni, bununla bağlı yəqin ki, bir müraciət eləyəcəksiniz. Müraciət eləyəcək, bu qeyri qanun hərəkətdir. Çünki istintaq orqanı deyil, təcridxananın hər hansı bir rəis müavininin onun telefon nömrəsini alması qanunsuz bir haldır.